Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün Azərbaycan mətbəxinə aid olan ləzziz nuxudlu dovğa reseptini paylaşıram. Dovğaya lazım olan göyərtilər, bir dəstə keşiniş, 3 dəstə ispanak və bir dəstə dağ keşinişi istifadə edirəm. Mən əvvəlcədən göyərtiləri təmizləyib yudum. Ardından göyərtiləri xırda-xırda doğrayıram. Təzə 3 litr qatığı pişirdiyim qazana tökürəm. Əl mikseri ilə qarışdırıram. 2 xörək qaşığı təpləmə un, 2 ədəd yumurta və 1 stəkan yumru düyünü yuyub əlavə edib qarışdırıram. Doğradıqdan sonra yenidən yuduğum göyərtini süzüb qatığın içinə əlavə edirəm. Qarışdırıb ocağın yüksək xodunda bişirirəm. Bu arada mən bir stəkan yuduğum noxudu qaynadıb bişirirəm. Ocağın yüksək xodunda dovğanı dayanmadan qarışdırıb bişirirəm. Dovğanın bişməyin düyüsü ilə yoxlaya bilərsiniz. Əgər düyüsü bişibsə, deməli dovğamız hazırdır. Artıq mənim dovğam hazırdır. 2 xörək qaşığı duz, 1 xörək qaşığı nana əlavə edib qarışdırıram. Mən duz əlavə edib ocağın altını söndürdüm, amma qarışdırmağa davam edirəm. Əks halda dovğam çürüyə bilər. Qaynadıb suyunu süzdüm noxudları dovğama əlavə edirəm. Budur, dovğamız hazırdır. Əgər videolarımı bəyənirsinizsə, bəyən tuşuna basmağı, kanalımı izləməyi unutmayın. Gələn videolarda görüşərik. Hələlik.